Hörmətli izləyicilər, bu gördüyünüz gözəl mənzil satışdadır. Çox yaxşı qiymətə satılır. Təmirdən sonra istifadə edilməyib, girişin soluna belə bir gözəl güzgülü mebel yığılıb. Sağ tərəfdə yerləşir mənzilimizin hamam otağı. Tam təmirlidir, aksesuarlar quraşdırılmayıb. Duş kabinin yeri nəzərdə tutulub. Döşəməsi isti döşəmədir. Koridorumuzda da isti döşəmədən istifadə edilib. Belə bir koridorumuz var. Bir daha əks istiqamətdən sizlərə göstərə bilərəm. Burada isə yerləşir mətbəximiz. Görürsünüz, hərəkət sensoru ilə işləyən işıqları var mətbəxin. Belə bir mətbəx. Mebel və texnikası quraşdırılmış vəziyyətdədir. Giriş hissəmiz. Burada yerləşir yataq otağı. Kupçalı mənzildə 46 kvadrat metrdir, satılır 85 min manata. Mebelləri ilə birlikdə çox keyfiyyətli təmir edilib, dəyərli izləyicilər, çox-çox keyfiyyətlidir. Yəni belə təmirli mənzil tapmaq çətin məsələdir. Kupçalıdır, dövlət ipotekasına yararlıdır. Kombi xətləri çəkilib hazır vəziyyətdədir. Mənzildə yalnız kombi aparatı və radiatorlara ehtiyac var. Xırdalan şəhərində Heydər Əliyev prospektinin üzərində yerləşir. Mühəndislik Universitetinin tam yanında Kupçalı mənzil 46 kvadrat metr 85 min manata satılır. Daha geniş informasiya üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun, yenidən görüşərik. Hələlik, sağ olun.